Her vaxtınız xeyirli olsun. Bu videoda Instagram izleyicilerinizi necə pulsuz şəkildə artıra bilərsiniz ondan bəhs edəcəm. Bu gördüyünüz hesab mənim izleyicilere göndereceğim hesabdır və bizə daha bir hesab da lazım olacaq. Çünki az sonra göstereceğim saytlar hoz məntiqi ilə işləyir. Yəni siz işlətmədiyiniz hesabı bu sayta əlavə edirsiniz, bu sayt əvəzində follow verir və artırdığınız hesabı da başqalarının izleyicisini artırmaq üçün istifadə edir. Yəni al gülüm, bər gülüm. İndi isə gəlin başlayaq. Buradakı saytların birinə daxil oluram. Narahat olmayın, bütün saytlar açıqlama hissəsində var. Və Instagramda giriş et sözünə basıram. Bir dəfə daxil olduğum üçün artıq avtomatik doldurulub və daxil olmazdan əvvəl bu hissəni oxumağınız məsləhətdir. Onu da qeyd edeyim ki, fake hesabınız nə qədər çox gerçək hesaba oxşasa, sizə bir o qədər çox izləyici verəcəklər. Yəni, profil şəkli, biografiya və paylaşımlar əlavə eləməyi unutmayın. Giriş et sözünü basanda birbaşa əsas səhifəyə yönəlmiş oluram. Yuxarıda gördüyünüz rəqəm mənim izləyici göndərmə kreditimdir. Aşağı inib izləyici qazan sözünə basanda məndən istifadəsi adını istəyir. Onu da yazıb öz hesabımı tapandan sonra göndereceğim izleyici sayını yazıram və göndermeni başlat deyirim. Sol tarafdaki timer bitənə qədər izleyicilerim gəlmiş olacaq. Beləcə bütün izleyicilerin göndərildiyini deyir və nəinki izleyici, eyni zamanda bəyəni, izləmə və şərt də göndərmək mümkündür. Səhifəni yeniləyirəm və hələ xalım qalıb deyə bir az da izleyici göndərirəm. Bütün xallarımı bitirdim və gəlin baxaq görək izləyicilər gəlib ya yox. Göründüyü kimi bütün izləyicilər gəlib. Digər 3 saytda bu saytdan eyni cür olduğundan məncə onları göstərməyə ehtiyac yoxdur. Ona görə də bugünlük bu qədər. Başqa videolarda görüşmək ümidi ilə hələlik.